Salam, hörmətli imtahan iştirakçıları. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyatı müəllimi Tərminə Səfərəliyeva. Dost Akademi Təlim və Tədris Mərkəzi tərəfindən 3 yanvar tarixində 8-ci sinif şagirdləri üçün keçirilmiş sınav imtahanında istifadə olunmuş Azərbaycan dili suallarının izahını sonra verəcəm. İzahıma keçməzdən əvvəl mən Dost Akademi Təlim və Tədris Mərkəzində olan İncilər layihəsi haqqında sizə məlumat vermək istərdim. Dost Akademi Təlim və Tədris Mərkəzinin İncilər layihəsi məktəblər üçün nəzərdə tutulmuşdur. İbtidai sinif üzrə Azərbaycan dili, riyaziyyat, ingilis dili, fənlər tədris olunacaq. Yuxarı sinif, yəni 5-11-ci sinif şagirdləri üçün Azərbaycan dili, ədəbiyyat, riyaziyyat, tarix, ingilis dili, kimya fənləri tədris olunacaq. Dərslərimiz həftədə 2 dəfə sinifinə uyğun qrup halında 45 və ya 60 dəqiqə ərzində görüntü tədris olunacaq. Hər fənn üzrə təhsil aldığı müddətcə bütün mövzuların video izahlarını və əyani materiallarını şagird əldə edəcək. Buna əlavə, həftə sonu keçiriləcək sınav imtahanında şagird pulsuz iştirak hüququ qazanacaq və sonda şagirdə hazırlıq kursunu bitirdiyi haqqında sertifikat veriləcək. İndi isə 8-ci sinifin Azərbaycan dili suallarını izah edirəm. 1. İkinci növ təyini söz birləşməsini tapın. İkinci növ təyini söz birləşməsinin birinci tərəfi, yəni asılı tərəfi, qeyri-müəyyən yiyəlik halı, ikinci, yəni əsas tərəfi isə mənsubiyyət şəkilçili sözlə ifadə olunur. A variantına verilib uşaqların arzusu. Uşaqların arzusu sözünün birinci tərəfi yiyəlik halıdır, yəni yiyəlik hal görünür. İkinci tərəfi isə mənsubiyyət şəkilçili, yəni bu birləşmə üçüncü növ təyini söz birləşməsidir. B variantına verilib yamyaşıl otlar. Yamyaşıl otlar birləşməsi birinci növ təyini söz birləşməsidir. Tərəflərin xüsusi şəkilçisi yoxdur. C variantında verilib Qarabağ qazisi. Bəli, bu ikinci növ təyini söz birləşməsidir. Birinci tərəfi qeyri-müəyyən yiyəlik halıdır. Və ikinci tərəfi isə mənsubiyyət şəkilçili sözdür. D-yə baxaq, sinifimizin əlaçıları. Bu da üçüncü növ təyini söz birləşməsi, birinci tərəfi yiyəlik halı, ikinci tərəfi mənsubiyyət şəkilçili sözdür. E-də verilib dənizin dərinliyi. Bu birləşmə yenə də üçüncü növ təyini söz birləşməsi. Bir də doğru cavab olur C variantı. 2. Tədqiqatçılar yorğun iş günündən sonra qaynar sobanın yanında oturub xumarlanır və şirin söhbət edirlər cümləsində fərqləndirilmiş söz cümlə üzvü kimi nədir? Demək, burada fərqləndirilmiş söz tədqiqatçılar sözüdür. Söz hansı sözün, hansı cümlə üzvü olduğunu müəyyənləşdirmək üçün təbii ki, ona sual vermək lazımdır. İndi başlayaq, sual verək. Tədqiqatçılar yorğun iş günündən sonra qaynar sobanın yanında oturub nə edirdilər? Xumarlanır və söhbət edirdilər. Xumarlanır və söhbət edirdilər sözləri xəbərdir cümlə üzvü kimi. Sonra kimlər yorğun iş günündən sonra qaynar sobanın yanında oturub xumarlanır və şirin söhbət edirdilər? Tədqiqatçılar. Burada tədqiqatçılar sözü mübtəda vəzifəsində çıxış edib. 2-də doğru cavab olur E variantı. 3-ə baxırıq. Biri mürəkkəb söz birləşməsi deyil. Mürəkkəb söz birləşməsi 3 və daha artıq sözün birləşməsindən əmələ gəlir və əgər söz birləşməsinin tərkibində qoşma, yaxud da ki, olmaq, eləmək, etmək köməkçi feillər işlənirsə, bu cür söz birləşmələri mürəkkəb söz birləşmələri hesab etmir. Yəni, qoşmalar və köməkçi feillər söz birləşmələrinin quruluşuna təsir etmir. İndi baxaq, A variantında verilib Lənkəran Dövlət Universiteti. Bu birləşmə mürəkkəb söz birləşməsidir. 3 sözdən yaranıb. B-də verilib Xalid Hüseyninin Və Dağlardan Səda Gəldi romanı. Bu birləşmə mürəkkəb söz birləşməsidir və 6 sözün birləşməsindən, daha doğrusu 7 sözün birləşməsindən əvvəl gəlib, amma onu mürəkkəb söz birləşməsi edən 6 sözdür. Sonra C variantına verilib axşam tapşırıqlarımı yazanda. Bu birləşmədə mürəkkəb söz birləşməsidir, 3 sözün birləşməsindən
yaranmışdır. Yəni 3 leksik mənalı sözün birləşməsi var burada. D variantında verilib kəndə sarı gedənlər. Demək bu birləşmə sadə söz birləşməsidir. Çünki burada bir qoşma var, sarı qoşması var və sarı qoşması söz birləşməsinin quruluşuna təsir etmir. Baxaq E variantına, Qubanın ağalması. Bu birləşmədən mürəkkəb söz birləşməsidir və 3 leksik mənalı sözün birləşməsindən əmələ gəlmişdir. Yəni 3-də doğru cavab olur D variantı. 4-də baxırıq. Məktəblilər paytaxtdan gələn gənc şairləri təntənə ilə qarşıladılar cümləsində hansı söz sintaktik əlaqənin həm əsas, həm də asıl tərəfidir? Demək, mən bir-bir buradakı birləşmələrdə hansı tabirlik əlaqələrinin olduğunu söyləyəcəm və siz diqqətlə qulaq assanız, o zaman özünüz də müəyyənləşdirə biləcəksiniz. Demək, məktəblilər qarşıladılar. Bu birləşmələr arasında, yəni bu sözlərin birləşməsi arasında uzlaşma əlaqəsi var. Çünki uzlaşma əlaqəsi mübtəda və xəbər arasında özünü göstərir və burada qarşıladılar sözü uzlaşma əlaqəsinin asıl tərəfi, məktəblilər sözü əsas tərəfidir. Sonra, paytaxtdan gələn birləşməsi arasında idarə əlaqəsi var. Çünki əsas tərəf feillə, asılı tərəf hal şəkilçili sözlə ifadə olunmuşdur. Sonra, gənc şairlər sözü var. Gənc şairlər sözündə bu birləşmələr arasında yanaşma əlaqəsi var. Çünki gənc şairlər sözü birinci növ təyini söz birləşməsi və birinci növ təyini söz birləşməsi arasında yanaşma əlaqəsi olur. Sonra, paytaxtdan gələn şairlər. Burada yenə birinci növ təyini söz birləşməsi var və onlar arasında yanaşma əlaqəsi özünü göstərir. Sonra, şairləri qarşıladılar. Burada diqqət edin, şairləri qarşıladılar birləşməsi arasında idarə əlaqəsi var və idarə əlaqəsində birinci tərəf asıl tərəf olur, ikinci tərəf əsas tərəf olur. Amma məktəblər qarşıladılar birləşməsində mən demişdim ki, birinci tərəf əsas olur, ikinci tərəf asılı olur. Demək, burada qarşıladılar sözü uzlaşma əlaqəsinin asıl tərəfidir, idarə əlaqəsinin isə əsas tərəfidir. Sonra yenə də təntənə ilə qarşıladılar birləşməsi arasında yenə yanaşma əlaqəsi özünü göstərir. Sonra, demək burada qarşıladılar sözü həm sintaktik əlaqənin əsas tərəfidir, həm də əsas tərəfidir, həm də asıl tərəfidir. 4-də doğru cavab olur C variantı. Baxırıq 5-ə. Verilmiş şeir parçasında 3-cü növ təyini söz birləşmələrinin sintaktik vəzifəsini müəyyən edin. Baxaq, ulduzlar fikrimin çıraqbanıdır, bulud xəyalımın karivanıdır, səma ki hissimin aşiyanıdır, böyle bir səmadan necə əl keçim? Mikail Müşfiqdən verilmiş şeir parçası və bu şeir parçasında 3-cü növ təyini söz birləşmələri fikrimin çıraqvanıdır, xəyalımın karivanıdır və hissimin aşiyandır. Bunlardır və bunlar sintaktik vəzifəsi cümlədə xəbərdir. Demək, 5-də doğru cavab olur C variantı. Hər 3-cü növ təyini söz birləşməsi cümlə üzvü kimi xəbərdir. Sonra baxırıq 6-ya. Biri feili birləşmədir. Demək, birləşmələrin, yəni söz birləşmələrinin əgər əsas tərəfi adlar qrupu ilə ifadə olunursa, bu birləşmələr ismi birləşmə, yox əgər feil ilə ifadə olunarsa, bu zaman bu birləşmələr feili birləşmələr hesab olunur. İndi baxaq görək hansı birləşmənin əsas tərəfi feil ifadə olunur və feili birləşmədir. Başlayaq B variantından. Ana məhəbbəti. Ana məhəbbəti birləşməsində əsas tərəfi məhəbbət sözdür və addır, yəni isimdir. Bu, ismi birləşmədir.
C-də verilib şəhərdən gələn ovçu. Şəhərdən gələn ovçu birləşməsinin əsas tərəfi ovçu sözdür və bu ismi birləşmədir. İsimli ifadə olunub. Baxırıq D-yə. Məktəbimizin geniş, ətrafı ağaclarla, rəngbərəng güllərlə bəzədilmiş meydançası. Bu birləşmənin yenə də əsas tərəfi meydança sözü isimdir və bu birləşmə ismi birləşmədir. E variantına verilib Qəm dəryası. Qəm dəryası da yenə ismi birləşmədir. Əsas tərəfi isimlə ifadə olunub. Baxaq A variantına. Qoyulan tələbləri yerinə yetirmək. Hə, bu feili birləşmədir. Əsas tərəfi feillə yerinə yetirmək feili ilə ifadə olunmuşdur. 6-da doğru cavab olur A variantı. Baxaq 7-yə. İsmi birləşmələrin əsas tərəfi hansı nitq hissəsi ilə ifadə oluna bilməz? Demək, ismi birləşmələrin əsas tərəfi əvvəldə qeyd etdiyim kimi adlar qrupu ilə ifadə olunur. Yalnız feil ilə ifadə oluna bilməz. Əgər birləşmənin əsas tərəfi feil ilə ifadə olunsa, bu zaman bu birləşmə feili birləşmə hesab olunur. 7-də doğru cavab olur B variantı. İsmi birləşmələrin əsas tərəfi feil ilə ifadə oluna bilməz. 8-ə baxırıq. Aşağıda verilmiş 3-cü növ təyini söz birləşmələrindən birinin tərəfləri sintaktik təhlil zamanı parçalanar. Həmin söz birləşməsi hansı variantda verilmişdir? Demək, 3-cü növ təyini söz birləşmələrinin birinci tərəfi birinci və ikinci şəxs əvəzlikləri ilə ifadə olunduqda ikinci tərəf mənsubiyyət şəkilçisiz işlənir. Məsələn, bizim tərəflər, sizin tərəflər bu kimi birləşmələrdə tərəflər parçalanaraq sintaktik təhlil olunur. İndi baxırıq A variantına kəndin ağsaqqalları. Bu, söylədiyim şərt uyğun deyil. Yəni, birinci tərəf birinci və ikinci şəxs əvəzliklərlə ifadə olunmayıb. Baxırıq B-yə Füzulinin poemaları. Bu da dediyim şərt uyğun deyil. Baxırıq C-yə meyvələrin ən dadlısı. Bu da söylədiyim şərtlərə uyğun deyil. D-də verilib yaşıl yamaclar. Yaşıl yamaclar birləşməsi ümumiyyətlə 3-cü növ təyini söz birləşməsi deyil. Bu, 1-ci növ təyini söz birləşməsidir. E-də verilib bizim tərəflər. Bəli, bu uyğun gəlir. Göründüyü kimi 1-ci tərəfi 1-ci və 2-ci şəxs əvəzlikləri ifadə, yəni burada bizim sözü təbii ki, birinci şəxsin cəmindədir, ancaq ikinci şəxsin cəmində də işlənə bilərdi. İndi bu nümunədə birinci şəxsin cəmində verilib bizim tərəflər. Bu birləşməyə göründüyü kimi yenə də ikinci tərəfi mənsubiyyət şəkilsiz işlənmişdir. Demək, bu birləşmədə tərəflər sintaktik təhlil zaman parçalana bilir. 8-də doğru cavab olur E variantı. 9. Gülümsən gözləri ilə hər dəfə mənə baxdıqca birləşməsi nədir? Bizə bu lazımdır. Başlayaq B-dən. Üçüncü növ təyini söz birləşməsidir. Xeyr. Ümumiyyətlə, üçüncü növ təyini söz birləşməsinin əsas tərəfi adlar qrupu ilə ifadə olmalıdır. Burada baxdıqca sözü feildir və buna görə də bu birləşmə hər hansı bir feili birləşmə olmalıdır və baxdıqca sözü feili bağlama şəkilçisi qəbul etmiş bir feildir. Deməli, onda bu birləşmə feili bağlama tərkibi olacaq da. Feili sifət tərkibi ola bilməz, məsdər tərkibi ola bilməz, ikinci növ təyin söz birləşməsi ola bilməz, ancaq feili bağlama tərkibi ola bilər. Tərkib nədir, onu da izah edim. Demək, feil ətrafına söz toplayaraq bir qrup, bir birləşmə əmələ gətirir. Bu zaman burada feili bağlama, məsələn, tərkibi yaranıb, yəni feili bağlama ətrafına söz toplayıb. Demək, burada feili bağlama tərkibi yaranıb. 9-da doğru cavab olur A variantı. Baxırıq ona. Cəmilin ən sevimli yoldaşlarından birinin də adı Kənandır cümləsində hansı cümlə üzvləri işlənmişdir? Demək, burada iki cümlə üzvü var. Mübtədə və xəbər. Başqa cümlə üzvü yoxdur. İndi sual verərək aydınlaşdıraq. Cəmilin ən sevimli yoldaşlarından birinin də adı nədir? Kənandır. Kənandır burada xəbər olur. Kənan kimdir? Belə bir sual varım. Kim Kənandır? Cəmilin ən sevimli yoldaşlarından birinin də adı. Bu birləşmə isə cümlədə mübtədə olur. Onda doğru cavab olur C variantı. Yəni, bu cümlədə iki cümləsi var. Mübtəda və xəbər. Baxırıq 11-ə.
Uzlaşma əlaqəsinin qrammatik göstəricilərini müəyyən edin. Deməli, uzlaşma əlaqəsinin qrammatik göstəriciləri şəxs xəbərli şəkilciləri, bir də mənsubiyyət şəkilciləridir. Hal şəkilciləri idarə əlaqəsinin qrammatik göstəricisidir. Zaman şəkilcisi və məsdər, feil, sifət, feili bağlama şəkilciləri heç bir sintaktik əlaqənin göstəricisi deyil. Ona görə 11-də doğru cavab olur 1-4. D variantı. Baxırıq 12-yə. Tabəsizlik əlaqəsi boşluq qoyulub və yenə boşluq qoyulub, arasında özünü göstərir. Boşluğu doldurun. Demək, tabəsizlik əlaqəsi bir-birindən asılı olmayan, bir digərini aydınlaşdırmayan, bir-birinə münasibətdə eyni hüquqlu sözlər və cümlələr arasında olur və tabəsizlik əlaqəsi sadə cümlənin həmcins sözləri və tabəsiz mürəkkəb cümlənin tərkib hissələri arasında özünü göstərir. 12-də doğru cavab olur 2 və 5, yəni D variantı. Sonra baxırıq 13-ə. Hansı xüsusiyyət 2-ci və 3-cü növ təyini söz birləşmələrinin oxşar xüsusiyyəti deyil? Başlayaq B variantından. Sintaktik təhlil zamanı tərəflərinin parçalanmaması. Bəli, bu həm 2-ci, həm də 3-cü növ təyini söz birləşməsinə aid bir xüsusiyyətdir. Sonra baxırıq C variantına. İkinci tərəflərinin mənsubiyyət şəkilcili sözlər ifadə olması. Bəli, hər iki birləşmədə, yəni həm ikinci, həm də üçüncü növ təyini söz birləşmələrinin ikinci tərəfləri mənsubiyyət şəkilcili sözlə ifadə olunur. Sonra baxırıq D variantına. Birinci tərəflərinin yəlik hallı sözlə ifadəsi. Bəli, yenə də həm ikinci, həm də üçüncü növ təyin söz birləşməsinin birinci tərəfi yəlik hallı sözlə ifadə olunur. Ancaq ikinci növ təyin söz birləşməsində qeyri-müəyyən yəlik hal olur. Üçüncü növdə isə müəyyən yəlik hal olur. Sonra E-yə baxırıq. Tərəflər arasında idarə və uzlaşma əlaqəsinin olması. Bəli, bu da hər iki təyin söz birləşməsinin ortaq xüsusiyyətidir. Baxaq A variantına. Tərəfləri arasına söz daxil etməyin mümkünlüyü. Bu, yalnız üçüncü növ təyini söz birləşməsinə aid xüsusiyyətdir. İkinci növ təyini söz birləşməsinin tərəfləri arasına söz daxil etmək mümkün olmur. Məsələn, götürək bir üçüncü növ təyini söz birləşməsi. Məsələn, atamın maşını. Atamın maşını birləşməsinin tərkibinə atamın yeni alınmış qırmızı filan markalı maşını, yəni belə bir söz birləşməsinin daxilinə başqa sözlər əlavə etmək mümkündür. Ancaq, məsələn, götürək bir ikinci növ təyini söz birləşməsi dağ havası. Dağ havası təyini söz birləşməsinin tərkibinə söz daxil etmək olmur. Ona görə 13 olur A variantı. Bu xüsusiyyət onları birləşdirən xüsusiyyət deyil. Baxırıq 14-də. Hansı cümlənin təyini qeyri-təyini söz birləşməsi ilə ifadə olunub? Hə. Demək, ümumiyyətlə, ismi, daha doğrusu əsas tərəfi adlarla ifadə olunan birləşmələrə ismi birləşmələr deyilir və ismi birləşmələr iki cür olur. Təyini söz birləşmələri və qeyri-təyini söz birləşmələri. Bizə lazımdır qeyri-təyini söz birləşməsi olsun və cümlə təyin olsun. Demək, qeyri-təyini söz birləşmələrinin asılı, yəni birinci tərəfi, əsasən yönlü, təsirli, çıxışlı halları və mənsubiyyə şəkilçili sözlə başlayır. Yəni, onların birinci tərəfi yönlü, təsirli, çıxışlı halda və mənsubiyyə şəkilçisi qəbul etmiş olur. İkinci tərəfi isə adlarla ifadə olunur. Məsələn, dağlardan uca, başında papaq, yaxud dağlarda döyüş, belə birləşmələr qeyri-təyini söz birləşməsi hesab olunur. İndi baxaq variantlara. A. İçindən gələn sözləri açıqca deyəndə özünü yüngülləşmiş kimi hiss edirdi. Ümumiyyətlə, bu cümlədə təyin yoxdur və qeyri-təyini söz birləşməsi də yoxdur. Baxaq B-yə.
Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan. Hə, burada qeyri-təyin söz birləşməsi var. Durna gözlü və təyin vəzifəsindədir. Hansı bulaqlardan durna gözlü? Yəni 14-dən doğru cavab olur B variantı. Sonra baxaq C-yə. İstədiyiniz şeyi əldə edin, yoxsa əldə etdiyiniz şeyi sevməli olacaqsınız. Burada da yenə qeyri-təyin söz birləşməsi yoxdur. Qaldı ki, cümlə təyin olsun. D. Bəzənib başdan başa şəhərləri, kəndləri, cənnət görmək istəyən Azərbaycana gəlsin. Yenə burada da qeyri-təyin söz birləşməsi yoxdur. E variantına baxırıq. Azərbaycan deyilən dayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Yenə burada da qeyri-təyini söz birləşməsi yoxdur. 15. Hansı birləşmədə yalnız idarə əlaqəsi var? Demək, idarə əlaqəsində əsas tərəfin tələbi ilə asılı tərəfin ismin müəyyən bir hal şəkilçisini qəbul edərək dəyişməsi hadisəsi baş verir. A variantında verilib yurdumun əroğulları. Yurdumun əroğulları təyini söz birləşməsi, üçüncü növ təyini söz birləşməsi və üçüncü növ təyini söz birləşməsinin tərəfləri arasında düzdür, idarə əlaqəsi olur. Amma eyni zamanda uzlaşma əlaqəsi də olur. Bundan əlavə ər oğullar təyini söz birləşməsi birinci növ təyini söz birləşməsidir və bu təyini söz birləşməsinin tərəfləri arasında yanaşma əlaqəsi olur. B variantında verilib dostumu səsləyəndə. Həm bu şərtə uyğundur. Demək, dostumu sözü təsirli hal şəkilçisi qəbul etmişdir və asılı tərəfdir. İkinci tərəf əsas tərəfdir, feillə ifadə olunmuşdur. Baxaq C variantına Vaqifin türbəsi. Vaqifin türbəsi üçüncü növ təyini söz birləşməsi və bu birləşmənin tərəfləri arasında həm uzlaşma, həm də idarə əlaqəsi var. D. Göy gurultusu. Göy gurultusu ikinci növ təyini söz birləşməsidir və yenə ikinci növ təyini söz birləşməsinin tərəfləri arasında həm idarə, həm də uzlaşma əlaqəsi olur. E. Qədim kitablar. Qədim kitablar birləşməsi birinci növ təyini söz birləşməsidir və birinci növ təyini söz birləşməsinin tərəfləri arasında idarə əlaqəsi olmur, yanaşma əlaqəsi olur. Yəni 15-də doğru cavab olur B variantı. Bununla da izahım yekunlaşdı. Növbəti sınav imtahanlarının izahlarında görüşəndə sağ olun.